Müddətdən artıq hərbi xidmətdə olan Rauf Musayev torpaqlarımız uğrunda qəz olub. Tovuz döyüşləri zamanı yaxınlığına düşən minamyot mərmisi nəticəsində 8 qəlpə yarası alıb. Daha sonra yaddaşını itirib, gözünü xəstəxanada açıb. Hal-hazırda bir gözü tutulub, bir qulağı eşitmir, əl və ayağını sərbəst hərəkət etdirə bilmir, ümumiyyətlə iş qabiliyyətini itirib. Ancaq bu vəziyyəti ilə bağlı heç kimin maraqlanmadığını bildirir. Yolda görəndə salam belə vermirlər. Mən bu vətən üçün döyüşmüşəm. Toyuq oğurlayanda bu hala düşməmişəm, deyir qazimiz. Qeyd edək ki, Rauf evlidir və 4 övladı var. Həyat yoldaşı Evdar xanım anası da həmçinin işsizdir və təqaüddə alınır. Buna görə aidiyyatı qurumlara üst tutan ailə onlardan və Azərbaycan xalqından qazimizə dəstək, xəstəliyinə görə kömək və ən azından iş qabiliyyəti olan ailə üzvləri üçün iş istəyirlər. Daha ətraflı video reportajda. Bura Tovuz rayonunun Ağdam kəndidir. Hal-hazırda Ağdam kəndində yaşayıram. Musayev Rauf Lətinvoğlu hərbidə döyüş bölgəsində ağır yaralandı. O mənim oğlumdur, evin tək oğludur. Bu Tovuz döyüşlərində? Tovuz döyüşlərində yaralandı. İyul ayının yaralandı? İyul ayının 14-də yaralandı. Oradan da götürdülər Şəmkir hospitalına. Oradan getdim ki, balamın vəziyyəti olduqca ağırdır. Yenidən mənim uşağımı vertolyotla Bakıya götürdülər. Bakıya mən onun arxasınca gedəndə orada soruşdum ki, mənim balamın vəziyyətindən bir məlumat bilmək üçün buraya axınıb gəlmişəm. Həkimlər çıxdı ki, uşağınızın vəziyyəti olduqca ağırdır, biz sizə yaxşıdır, istəyir sabah üzümüzü cırarsınız. Uşağın 90% öldüdür. Həmən bax, burada yaşamışam. O döyüş gedən bir gündən, iyul ayının 12-sindən mən bu evdə yaşamışam. Canlı şahididir, icra hakimiyyəti də, polis rəisi də, məni gəlib burada yoxlayıblar da. Buradan 4 uşaq yanına heç yana getməmişəm. Sonra başçımız gəldi, Mamet müəllim. Ana, sana nə kimi köməliyim? Mənim gözəl anam, dedim qadan Ali, mən balaca bu damı kartof banka qoyduğum damdır, bu indi yaşadığım. Bu, oxarda bir cox taxtı, mən bu otağımın bir gözünü hazırlayıram, yaralım gələndə orada baxam. Düzəltdirdi, sağ olsun. İçində istilik yox. Mən Musayev Rauf Lətinvoğlu, 1984-cü ildə anadan olmuşam, Tovuz rayonu Ağdam kəndində yaşayıram. 2013-cü ildən Tovuz rayonunda xidmət edirəm, Ağdam kəndində. Mahi kimi də? Bəli, müddətdən artıq hərbi qulluqçu kimi sürücü vəzifəsində xidmət edirdim. 2020-ci ilin iyul ayında gedən döyüşlərdə yanıma mərmi düşdü. Başımdan, kürəyimdən, qolumdan, bir də ayaqlarımdan qəlpə yarası aldım. Heç kim nə gəlməyib, nə maraqlanmayıb, elə bil ki, mən oğurluqda olmuşam da, yəni bu vətən oğrunda olmamışam. Hal-hazırda başımda qəlpə var, ciyarımda qəlpə var, qalan vəziyyət də güy öz qabandadır. Gözümün biri görmür, qulağımın biri eşitmir, ağzım da bu vəziyyətdə dərman istəyirəm, deyirlər sizə yazılan dərmanlar balinsada yoxdur. Tovuz rayon mərkəz xəstəxanasında gedin, aptekdən alın. Gedir aptekdən dərmanın biri 18-20 manatdır. İşdən də çıxardıblar, heç bir maddi cəhətdən də heç kəs köməklik eləmir. 6 ay tamam olmalıdır, 6 aydan sonra sağ qrupa veriləcək, əlillik dərəcəm müəyyən olacaq, ondan sonra sağ pensiya kəsəcəyik. O da ta 6 aydır, tamam olacaq, 7 ayına keçib, 2 gündən bir gedirəm Zahid doktorun yanına, deyir gözdə düzələcək, gözdə düzələcək, telefonunuza mesaj gələcək, hansı qrupa təyin olubsa onu özünüz biləcəksiniz, mən qrupa verən deyiləm, biz də qayıdıb gəlirik. Rayon icra başçısının yanına dəfələrlə getmişəm ki, məni qəbul elə, çöldə polis deyir, başçı yerində yoxdur, çıx get. Gedirəm sinəmlə çölə tanıyır. Mən 10 dəfə getmişəm, orada Tovuz rayon icra başçısının yerində tapa bilmirəm. Bu, burada kəndçilikdir. Mən evdə pastayan elə, hası ilə tutsaq ki, buralarda gəzirəm, Allah verənimizdən 4 az yaşlı uşağım var, yoldaşım evdardır, anam da ki, pensiya almır. Atam da rəhmətə gedir. Mən dekabr ayında maaş aldım, amma sənətimdə noyabrın 4-dən məni ordu sıralarından təxris eləyiblər. Bu vəziyyətlə əlaqədar da? Bəli, xəstəliyimlə əlaqədar, yararsızdır. Getdim onu həkimə dedim ki, məni işdən də azad eliblər, mənim pensiyamı tezləşdir, evdə uşağım acdı, deyir ki, mən pensiya qrupa verən deyiləm. Əlillik dedi, göndərmişik Bakıya Nazirliyə, oradan sənin əlilliyin təyin olunacaq. Neçənci qrup əlilsən, ona görə də sənə pensiya kəsiləcək. Müharibə Tovuzdan başladı, şükür Allaha Qarabağda qurtardı. Amma mən heç kim gəlib axtarmır, heç kim çox sağ ol demir. Nə qarıq, indi keçək düşməndən mi bəri döyüşək? Buradan döyüşdük, düşmənə tərəf bu vəziyyətə düşdük, heç kim gəlib yolda görən salam vermir. Elə bil ki, mən kimsə damına gəlib töyüq oğurayanda bu vəziyyətə düşmüşəm. Mən də bu vətən üçün döyüşmüşəm, mən də bu torpaq üçün döyüşmüşəm. Bu evdə demək 4 uşaq, yoldaşı, mən, anam, 7 nəfər.
7 nəfər bu otaqda qalır. Bəli. Cənab prezidentimə, hörmətli deputatıma müraciət edirəm ki, mənim balamın müalicəsində mənə kömək eləsinlər. Onun gözü görmür, qulağı eşitmir. Buna aparat lazımdır qulağına. Mənim onu almağa qüvvəm yoxdur. 1 manat da olsa mənim evimə heç yerdən pul gəlmir bu saat. Dəqiq bax bu saat. Biz nə eləməliyik? Biz gözəl devirdə yaşayırıq, ot modlamalıyıq. Bizi böyük başçılarımızdan bir nəfər gəlib soruşmur, görək bu qazi ailəsi nə yiyir, nə içir, nə ilə dolanır. Onunla bizlə heç kim maraqlananımız yoxdur qədər. Mən Musayev Əsəbinə Camal qızı. 4 uşağım var, hal-hazırda bir az yaşlıdır, 3-ü də məktəblidir. Neçə dəfələr internet dərs keçmirlər, bax bu qalmışıq burada damın altında. Neçə dəfə gedirəm sinəmdən təlilər, hələ internet yoxdur. Nə məktəb var, nə internet var. Mən də iş istəyirəm, iş qüvvəm var, yoldaşım yoxdur, mənim var, mənə iş versinlər. Mən bu 7 külfətik, heç kim də köməkliyi eləmir. Mən köməkli istəyirəm, bizə kömək eləsinlər, mənə iş versinlər, işləyim. Köməkli eləsinlər, mən uşaqlarımı dolandırayım. Atası bu vəziyyətdədir, 4 uşaq anasıyım mən. Qaynanam da pensiya almır. Xahiş edirəm, bizə kömək eləsinlər.